Ali başkomandanımız nece dedi bir kadar evvel? Şuşa, azatsan, azat... Azərbaycan xalqının qəlbinin ən ağrılı, ən acılı yarası olub Şuşa. Şuşa deyəndə hər bir azərbaycanlının ürəyinin başına od düşürdü sanki. Şuşa sevgisi onu görən və görməyən hər bir azərbaycanlının qanında var sanki. Dünən Şuşanın azad olunması, fiziki məhdudiyyəti olan azərbaycanlıların da küçələrə çıxmasına, göz yaşlarını saxlaya bilməməsinə səbəb olub. Ali başkomandanımız necə dedi bir qədər əvvəl? Şuşa, azadsan, azadsan Şuşa, biz səni qəlbik. Dünyanın